Akşam evdeydim. Dostlardan biri zəng etdi ki, internetdə Vüsalın şəkli yayılıb. Ürəyim düşdü. Nə şəkil, nə foto deyə soruşdum. Dedilər ki, qorxma, salamatlıqdır. Bütün Azərbaycan sənin oğlundan danışır. Bunu son günlər fotosu bütün sosial şəbəkələri, saytları bəzəyən topçu əsgərimizin atası İslam Şahkərimov açıqlamasında deyib. Vüsal İslamoğlu Şahkərimov 2001-ci il iyunun 29-da Xaçmaz rayonunun Qusarçay kəndində anadan olub. Orta təhsilini eyni kənddə Şəhid Arif Məmmədov adına orta məktəbdə alıb. Məktəbdə çox yaxşı oxuyurdu, nizamlı uşaq idi, həm də çox sakit, tərbiyəli. Orta məktəbi bitirəndən sonra sənədlərini ali məktəbə verdi, amma ödənişliyə düşdü. Düz imkanımız olmadı onu oxutmağa, elə özü də dedi ki, əsgər gedim, qaydım, pulsuza düşüb oxuyacam deyə atası bildirib. Qürurlu ata deyib ki, Vüsalın fotosunu ona göstərəndə gözyaşlarını saxlaya bilməyib. Dedim, qurban olum sənə, sən necə böyümüsən ki, xəbərim olmayıb. Mən fəxr edirəm ki, belə bir oğul böyütmüşəm. Şükürlər olsun ki, belə oğullarımız sayəsində əsgərlərimiz erməniləri iti qovan kimi qovub çıxarır. Qoy qısa müddətdə qələbəmizlə bitsin müharibə, bütün oğullarımız salamat qayıtsın.